Artıq bir ildir sultanlara layiq gözəllik xidməti təqdim edən Sultanın Gözəllik Məkanı ilk yaşını təntənəli şəkildə qeyd etdi. Ulduzların da seçimi olan profesionalların fəaliyyət göstərdiyi bu məkanda xanımlar üçün ən kreativ saç kəsimləri və düzümləri, o cümlədən boyanması, müasir vizajlar, kosmetoloji xidmət, lazer epilyasiyası, hətta bəylər və uşaqlar üçün saç kəsimləri, düzümləri reallaşdırılır. Mən də buranın daimi müştərisiyəm. Çox gözəl ustaları var. Xanımlarımızı cəlb eləyən bir yerdir, məkandır. Bundan sonra tez-tez gələcəyik, təbrik edirik. Müəllərim çox olur. Burada yəni bu gözəlik sağlam müştərisidir. Hər zaman da Firuzə xanım bura tez-tez gəlir. Mən təbrik edirəm, mən hər zaman sultanıma gəlirəm. Adı kimi özü də gözəldir. Bu salonun təşkilatçılığını mənə həvalə etdiyi üçün Ülkər xanıma da təşəkkürünü bildirirəm. Bütün xanımlarım, Sultanım, gözəllik salonuna dəvət edirəm. Təbrik edirəm. Bundan da gözəl yerləri Allah qoysa imza atasınız. O gün olsun 100 illiyini qeyd edəyəsiniz. Uğurlar, uğurlar, uğurlar. Ay mənim canlarım, gəlin Sultanı gözəl bir gözəllik məkanına. Sultanım gözəllik ünvanının bu xoş gününə təşrif buyuran ulduzların da ardı arası kəsilmirdi. Sonsuz təşəkkürümüzü bildiririk. Amma onu da bildirmək istəyirəm ki, qiymətlərimiz münasibdir. Kollektivimiz bir il boyunca bizim olduğumuz üçün hamısına təşəkkürümü bildirirəm. Başta Günaz xanım administratorumuz olmaqla. İkinci filialımızı artıq bir aydan sonra açmaq qərarına gəldik. İnşallah açılışımızda görüşərik. Mən də bugün bir yaşına görə Sultanım Gözəllik Salonunun bütün müştərilərinə çox sağ ol deyirəm. Gözəlliyinizlə fəxr etmək, yüksək səviyyəli xidmət qarşısında özünüzü dəyərli hiss etmək istəyirsinizsə, Sultanım Gözəllik Məkanına buyurun.